11 inç böyük ekrana sahib olan yeni planşetimiz gəlibdir. Ateto Tab 17 Stylus. Gördüyünüz bütün aksesuarlar planşetin qablaşdırmasına daxildir. Kitab kabro, klaviatura, antuda, stylus qələm, sənədləri, OTG, iynə, şarj adapteri və şnuru. Arxa hissəsində də belə bir maqnitli hissəsi var. Stylus qələmi ora yapışdıra bilərsiniz. Beləcə istifadəsi çox asan da olur. 2 ədəd güclü dinamika sahibdir. Dizaynı, görünüşü də çox gözəldir. Android əməliyyat sistemi ilə işləyir. Play Marketdən orta səviyyədə istədiyiniz oyun və proqramları yükləyib istifadə eləmək mümkündür. Planşetə WhatsApp-ı da yükləyib adi telefondakı kimi istifadə eləyə bilərsiniz. Dərs proqramlarını da yükləyə bilərsiniz. Zoom, Meet, Teams hamısını dəstəkləyir. YouTube-da gördüyünüz kimi normal işləyir. Video görüntü keyfiyyəti də çox yaxşıdır. 1080p görüntü keyfiyyətini dəstəkləyir. Ön kamerası və arxa kamerası var. Kameraları yaxşı çəkir. Həm video çəkə bilərsiniz, şəkil çəkə bilərsiniz, görüntülü danışıqlarınızı həyata keçirə bilərsiniz. Word, Excel, PowerPoint kimi ofis proqramlarını da hamısını yükləyib istifadə etmək mümkündür. 5G Wi-Fi şəbəkəsini dəstəkləyir. Qeydiyyat olunduğu halda planşetə nömrə də qoymaq mümkündür. 8 GB RAM, 512 GB yaddaşa sahibdir. Batareya ömrü də yaxşıdır. 8000 mAh batareyası var. Ekran həssaslığı da yaxşı olduğu üçün stylus qələmlə yazı işlərinizi rahatlıqla həyata keçirmək mümkündür. Ekranın iki yerə bölünməsi funksiyası da mövcuddur. Ekranın bir hissəsində başqa proqramı, digər hissəsində başqa proqramı eyni vaxtda istifadə edə bilərsiniz. Bu tableti həm planşet kimi, həm də notebook kimi istifadə etmək mümkündür. Qiyməti də çox münasibdir. Sifariş üçün profildəki nömrə ilə əlaqə saxlayın.